Bakı şəhər, Qaradağ rayon, Ələt qəsəbəsi. Antisanitar vəziyyət. Dəfələrlə JK məlumat verilib bu haqda. Niyə buna bir çare tapmırsınız? Belə mi olmalıdır? Kanalımıza müraciət edən jurnalist Hacı Qayıbov bildirir ki, qanun çərçivəsində sözü gedən zibil tullantılarının Balaxana adlanan əraziyə atılmalı olduğu halda, aidiyyatı qurumlar isə asan və səssiz səmirsiz şəkildə sözü gedən tullantıları gətirib Qaradağ rayon Ələt qəsəbəsinə atır. Nəticədə isə həm ekologiya çirklənir, eyni zamanda xəstəlik yuvasına çevrilir ərazi. Bunun isə özbaşınalıq və qanunsuzluq olduğunu deyir. Əlavə edir ki, aidiyyatı qurumlara müraciət etsə də indiyənədək heç bir tədbir görülməyib. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara yenidən müraciət edərək məsələnin həll edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Bakı şəhər, Qaradağ rayon, Ələt qəsəbəsi. Antisanitar vəziyyət. Budur. Zibillər atılır, yandırılır. Ekologiya. Zərər vurulur. Baxın, tüsünü görürsünüz mü? Budur. Bu zibillər hara atılmalıdır? Qaradağ rayon icra hakimiyyəti. Balıxanaya aparılmalı deyil mi? Niyə bəs bura gətirirsiniz bu zibilləri? Niyə burada yandırırsınız? İnsanları təmiz havadan niyə məhrum edirsiniz Qaradağ rayon icra hakimiyyəti? Nədir sizin məqsədiniz? Cənab prezidentlərin göstərişlərinə niyə əks gəlirsiniz? Dəfələrlə JK məlumat verilib bu haqda. Niyə buna bir çare tapmırsınız? Belə mi olmalıdır? Özü də Ələt prezident tərəfindən yaradılmış iqtisadi zonadır. Budur mu sizin cənab prezidentin siyasətinə göstərdiyiniz dəstək? Cənab prezidentimiz Ələti günü gündən dirçəldir, amma siz günü gündən məhv edirsiniz.